şaxt çıxmasın gərək. Amma əsas məsələ uft da deməyin, yəni qəzəblənməyin. Sözündən çıxdınsa da üzünə qayıtmadın, tövbən tez qəbul olar. Tez düzələrsən. Tez islah olarsan. Amma qəzəbləndinsə asan deyil məsələ. Əa da aduvin lil mar ghadabuhu və şehvatu fə man malakahuma aləttəracətu buyurur ki ən qorxulu düşmən bir kişi üçün 2 dənədir. Biri qəzəb, birinci qəzəbin adını çəkir, sonra şəhvət. Və kim bunlara malik olsa, o dər dərəcəsi uza olacaq, uza dərəcələrə gedib çatacaq. Malik olsa sözünə fikir verirsiniz. Demirik ki, kimdə qəzəb olmasa, qəzəb və şəhvət var, necə olmasa. Onlara malik olmaq məsələsi maliç olmaq. Amma cəmaatı danışdırsa, cəmaat qəzəbi şəhvət kimi təhlükəli sayılır. Halbuki ondan pisdir. Dilin də əsəbidir. Bu çox mühüm məsələdir. Bir adam qəzəblənirsə, təsstiz o həyecan təbiri çalınmalıdır onun barəsində. Qəzəb səbəb olur insan başqalarının haqqını daha çox zəıya ələsin. İnsanların ürəyini sındırsın, başqalarının haqqını tapdalasın. Uşaq tərbiyeləyən valideynlərə tövsiyəm budur ki, uşaq evdə atanasının qəzəbli xüsusiyyətini, qəzəbli səsini görməməlidir, görməməlidir və görməməlidir. Gündə o oyunla, bu oyunla dalaşacaqsa, ona göz ağardacaq. Bununla uşaq nə olacaq, mən bilmirəm. Nə olacaq? Bu uşağın axırı necə olacaq bilmirəm. Allah lütf eləsin. Gərək ki o necəisə qışqırıq, bağırq, dava qırğın olan evdə, həm hamı həməyə qəzəbli olan evdə nə böyəcək? Hara gedib çıxacaq o uşaq? Mən bilmirəm. Ən böy zərbəni uşağa bu vurur. Kişi qəzəblidirsə evdə, həyat yoldaşının yanında necə yaşayacağını bilmirəm. Nələrə dözürəm bilmirəm. Şəhid də olsa bu kişi, şəhid də olsa qəzəb səbəbindən ailəsini narahat edən kişi qəbr əzabını mütləq görəcək. Şəhid də olsa. Qadın da elə. Və o gündən ana evdə əsəbi olar. Ana xüsusi ilə önəmli məsələdir bu məsələdə. O ailədə nə aramlıq olacaq, nə mühit olacaq. Qəzəbli adam sizcə imanını qoruya bilər ümumiylə? Əl-ğəzəbu yufsidul iman, kəma yufsidul xal al-asal. Görmüsüz balı xarab eləmək çətindir. Balı günün altında saxla xarab olmur. İstidə saxla xarab olmur, soyuqda. Bal xarab olan bir şey deyil, amma sirke balı xarab edir. Balın içinə sirkeyi tökəcsinə. Buyurur ki, sirke balı xarab elədiyi kimi qəzəb imanı xarab edir. Mən yadımda bir dəfə qəzəb barədə ətraflı danışmışam. Oturup incələsən çox şeylər putdir, çıxır üzr istəyirəm qəzəbin altından. Pisənə eybəcər, iyrənç xislətlər var ki, səni qəzəbləndirir. Onları təhlil eləsən adam iyrənir ki, bax bu qəzəbi sən zahirini görsən də biri əsəbləşib onu oturub araşdıranda bilirsən nə üfunətli mənfi xislətlər qəzəbin altından baş qaldırıb çıxır. Qiyamət günü bilirsən, apararım bunu Fironun yanına. Fironla məşhur olsun bu. Mən bir də nə də adam öldürməmişəm. Mən elə bir, hərdən evdə ailəmin üstünə qışqırırdım. Allah deyici gücün ona çatırdı, ona qışqırırdı. İmkanı yox idi. Biraz meydan versəydin olacağın Firon. Sən də elə ondan eyni adamsan. Bütün Firon xislətli adamlara meydan verilsə yer üzündə adam qalmazdı. Vacib deyil ki, ailədə sən 5 nəfərə gücün çatırdı, onları gözüm çıxdıya salmışdın. Onun da bir ölkəyə güc zadırdı. İnsanlara o zülmləri eləyirdi. O insanlarla məşhur olan bu, bu qəzəbli adamlardır. Qəzəb rəhmsizlik əlamətidir. Mənfi xislətlərin səbəbidir. Daha doğrusu təzahürüdür. Və bunu da qeyd eləyim ki, bir daha deyim ki, anaların rolu atalardan daha çoxdur övladların qəzəbli, əsəbi, əsəbi olmasında. Ana bütün günü qəzəblənirsə, uşağın vücuduna hopacaq və qəzəb tətin olacaq onun çıxartmaq. Bunu hədisdə danışmışam. Məhəmməd Səccadə Əleyhissalam öz qulamını çağırır, bir dəfə, 2 dəfə, 3 dəfə çağırır, cavab vermir. Ki, görür, oturur çar qapıya görə oturub qapının ağzında nəsə özü üçün nəsə bir işdən məşğul. İmam soruşur ki, sən eşidirdinmən səni çağırırdım? deyib bə qəribə adamlar var durdu. Eşidirdin çağırdığımı? deyib bəli eşidirdim. deyibə niyə cavab vermirsən? neçə dəfə səni çağırıram. diri üçün cavab vermirəm. bilirəm ki, onsuz da mənə heçə eləməyəcəksən. Arxayınam səndən. Biz olsaq sən nə deyəri, deyəri? Səninlə həyat sədadansan, nə? biz necə deyər İmam gedir şükür səcdəsi eləyir. Allahadır ilah, şükür sənə ki Əli ibn Hüseyn məni elə bir şəxs qərar vermisən ki ətrafdakıları, əlinin altındakılar yəni ondan çəkinmir, qorxmur. Şükür səcdəsi yerinə yetirir və deyir sən azadsan Allah yolunda. İmam Səddət hər bir fəzilətini rahat qəbul edən adam deyildi. Dirdilər sən nə qədə maşallah ibadət edirsən. Dirdim mən nə böyük görürəm. Ələyhissalam -əl məndən də çox ibadət edirdi. İbadəti ik Zeynul Əvidində ibadət edənlərin zinətidir. Bu fəzilətləri rahat qəbul eləmirdi. Ona dirdilər dirdim məndə bir fəzilət yoxdur. Amma bunu fəzilət olaraq, nemət olaraq qəbul eləyir. Ki əslində o qulu da azad eləməklə elə onu yaxşı mədəni şəkildə cəzalandırır böylərin cəzası belə olur da. Bir adam ki İmam Səccadın evindən çıxıb gedəcək, elə o ən böyük qul olub, mə adı qul idi. O vaxt quldarlıq idi, sadəcə adı qul idi. Olar qul olub nə edirdilər? Onlar Əhləbeyt mənərifətini o evdə öyrənirdilər. Onu elə özünə layiq şəkildə də əslində cəzalandırır. Ona mükafat deyil. Mə ö gündən ki bir adam əsəbi ola cəmad ondan qorxa deyə sözü necə deyim ki baş əsəbləşməsin. İndi o nəzərindən iynəsinə məni sancacaq mütləq. Dili iynədir adam var. Mütləq. Nə necəsə məni intiqam alacaq məndən. Bir dənə şeylə deyim, sözümü yavaş-yavaş şəkiləndirəm. -yavaş sözümü bitirəm. Üç cilvəsi var qəzəbin. <coughs> Üç cilvəsi var. Bəzilər var, qəzəb halında söyüş söyür, qışqırır, bağırır, qəzəbini tökür kimi sözləminə. Bu pis bir şeydir. Şübhəsiz pis bir şeydir. Bəzilər var belə eləmir. Qəzəb vaxtı heç nə demir, amma küsür, incir. Və bütün cəmaatın həyatını zəhrə mara çevirir. Mən bilmirəm bu insanlar necə yaşayır və Adamlar var, amma bütün günü küsüb hamıdan. Ondan küsür, bir növbə keçir bundan, küsür bundan, küsür. Nə qədər dostları var, hamsından küsür, barışır. Küsür, barışır. Bu qəzəbin başqa ifadə formasıdır. İçinə salır. Bəzən qışqırsaydı ondan yaxşı idi. Xanım da güya ərinə itaat eləyir. Bir-iki falan yerə getmə deyir, yaxşı. Ondan sonra 1 ay elə üz göstərir, ona ki, keçsəydi ondan yaxşı. 1 ay onu da danışdırmaq heçsiz. Bu da elə həmin şeydir. Çox küsən adamlar var, o qəzəbin təzahürüdür. Bəziləri qəzəbi qışqırmaqla ifadə edir, bəziləri küsməklə. Küsür ayla, ilindən küskün gəzir. Bu elə bilər ki, məsələn, özündən də bir məzmun düzəldir ki, hamı mənə zülm edir, başa düşmürəm səni. Allah seçib gələ hamı sənə zülm eləsin. Bu nə məntiqdir ümmetlə? Küsməyə bəhanə axtarsa hər hərəsində 100 dənə bəhanə axtarıb tapar. Qəzəbin ifadə formasıdır küsmək. Bu da ciddi zərbə vurur insana. Bəzilər də var daha namərdlər. Qəzəblənir birinin əlindən bir üzə vermir və küsmürdən. Amma kinini salır ürəyinə, dey bir gün fürsət olar, intiqamını alaram. Sən də desən, maşallah, desəsən narahat olmadı. Sən demə bu plan qurur ki, bir gün gələr, zərbə vuraram. Saxlayır dün kimi ürəyində, bir dənə həssas məqamda əlinə fürsət düşdü. Elə ifadə edir ki, yerində qışqırsaydı ondan yaxşı idi. Bu nəfsin hilələridir hamısı. Adam var, qəzəblənmir, keçir, keçir, güya bağışlayır. Bağışlamaq o deyil ki, yığasan içində, bir gün partdadasan, yaxud da fürsət gedib onu başqa yerdən vurasın. Bir dənə atmacatasən elə bir yerdə, elə pərt eləysən onu ki, yerində qışqırıb cavabını versəydin ondan yaxşıdır. Ha insan belə mürəkkəb bir varlıqdır. İnsancayə qəzəbi içində əridsin. Bəzən də məsləhət, gör, hətta bəzi psixoloqlar da deyir ki, qəzəbləndin, qışqır, söyüş söy. Eşitmisiniz belə? Çəkili bir yerə qışqır, qəzəbi çıxar. Yaxud da ür ürəyindədir saxlama. Söz dedilər, "İç söyəniyə salırsan, cavabını ver, getsin." Düzdür, ilkin mərhələdə qışqırmaq səni sakitləşdirir. Sən elə bilirsən ki, "Ha, hə, qəzəbimi tökdüm, sakitləşdim." Amma hopdurur ruha qəzəbi. Hopdurur. Hopdurur, möhkəmləndirir və növbəti dəfə daha çox əsəbləşirsən. Növbəti dəfə daha çox əsəbləşirsən. Küsürsən, kin ürəyə və salırsan. Elə hey danışdı mənə qarşı haqsızlıq, mənə qarşı mən, mən, mən. Ay bala, sən nə qədər mühüm adamsan ümiyyətlə. Sən başqa işin, gücün yoxdur? Nə qədər mən mən desəm mənə orada belə deyir. Ab, bir dəfə özün araşdır ki, mənə, mənə mən, nə olub sənə? Mən məni elədirsən elə, elə bilincin nə qədər mühüm məsələdir sən. Deyiblər hər bir insanın bir səhvi var. Kims üstündən dinəncə ki, inşallah elə demədi. Dedi əsəbləşdi, dedi üstündən keç keç həyatı yaşa. Bu nədir? İlişib qalmışsan, hey danışdıranda da mənə onda belə oldu. Mən bəzi insanlar görürəm ki, arxiv yığıb saxlıyıblar ham bütün kimi ilə münasibəti var, bir dənə şəxsi işi var onun zehnində ki, onda o mənə belə dedi, bunda belə dedi, ömrünü bərbad eləyir, pus eləyir belə şeylərin. Heç bir yerə də gedib çata bilmir. Qəzəb əridəsən içində, nə içində töküb saxlayasan, nə də ifadə eləyəsən, əridəsən, əridəsən çıxsın getsin. Fəlbüsüs təhlükəli tərəfi nədir? Diqqətlə qəzəbi araşdırın. Əslində qəzəb Allaha qarşıdır. Bilirsən necədir? Biri sənə bir iş görür, sənin xoşuna gəlməyən iş. Düzdür, o səhv eləyib, xəta eləyib. Onun səhvini bağışlayıb keçsən heç. Diyan son üzərində əslində, əslində dəqiq araşdırsan. Allaha dediyin sözü ona desən, o düşüb əlverə. Çünki Allah daq imtahan edir. Səni imtahan elədi ki, ürəyin istəyən bir şey baş vermədi, ya ürəyin istənməyən bir şey baş verdi. Sən ki, gücün Allaha çatmır, ürəyində Allaha olan sözünü buna tökürsən. Sənin davam birsən, nədir? İstədim niyə olmadı? Ya niyə mənə istəmədiyimmiş başıma gəldi? İndi biri gəlib başını vurub, bilmədən xəta elib, bilərək də necə düşəsən desən oldu, hər hal. Dalaşmaq budur ki, mən hadisəyə etiraz eləyirəm. O hadisənin arxasında Allah dayanır bəzisə nə qədər incə məqamdır. Qəzəb Allah'a qarşı isyandır, Allah'ın təqdirinə qarşı isyandır. Allah'ın özü ilə dav eləməkdir. Və bu davam eləyəcək. Təcrübə elədim ki, məsələn, bəzən deyirəm, 4 dənə məsələdə mən qəzəblənirdim, onu həll elədim, məsələn. Allah deyir, bu da 5-incisi, xəbərin yox idi. Bu mövzuda da sən demə, varım. Beşini həll elədim. Bu mövzularda da mən qəzəblənmirəm. 6-cı mövzu çıxacaq. Canından gerək çıxardasan bunu. Hədisdə var, elə bir müdir yoxdur ki, işçi sonu rahat edəməsin. Elə bir müdir yoxdur, ya bilərəkdən, ya bilmədən işçini rahat edəcək. İmam Baqir əleyhissalam buyurur ki, mənim işçilərim məni narahat eləyir və mən bu narahatçılıq vasitəsilə Allaha tərəf gedirəm. Allaha tərəf getməyə gəlməsən, işləyib bu adamların söz-söhbətində qalmağa yox. Allaha tərəf getməyə hədəf böyükdür. Xırda xırdaşlarla başa vuqatma. Hədəf böyükdür, məqsəd böyükdür. Allahın sünnətidir bu. Adam var et müxtəlif o qədər böyükdür ki, adam bilmir hansından danışsın. Bir hadisə baş verir ki, osa təqsirkar axtarır. Yolla gedir, divara çırpır maşını. Oturur, qıtarıxmayım, birini tapacaq günahçı mütləq tapacaq. Oturur belə deyir. Bax, bax o, evdən çıxanda yoldaşım mənə falan şey deməsəydi bu belə olmazdı. O falan kəs məni bax orada əsəbləşdirməsi falan. Bu bu necə olacaq bu insanlar? Səbəb olanda heç onun yerindəcə cəzalandırır. Səbəb olmayanda göz qabağında səbəb axtarır. Bir dənə günahkar tapır ki, bax buna görə oldu. Həmişə filan, bəzən də la babandı filan kəs qabağıma çıxdı qonşu. O o həmişə qabağıma çıxanda belə olur. Yazdığı indi hər vaxt işinə gedirsə, hər bunla üzə çıxır. O çıxanda qabağıma belə olur. Mamin Abdin Kazim rezan illaz illazodullah azza va jal izzam fi dunya val axira bibi kişi qəzəbini boğarsa, əgər Allah onu dünyada və axirətdə izzətli edir. Qəzəbini boğan adamlar hörmətlidir. Qəzəblə adamlar hörmətdən düşür. Heçnə. Hörmət aradan gedir. Vəl Kaziminəl-ğəyz Quran buyurur: "Vəl-afina an-nas. İn-nallaha yuhibbul-muhsinin." Qəzəbini boğanlar, insanları bağışlayanlar Allah yaxşı əməl edənləri sevir. Yəni sevgi mərhələsinə səfər. Bir dənə avara adamdı yoldan keçirsənə söz atır. Ya nəmlim səni əsəbləşdirir. Sən qəzəbi udursan, Allahın oradan səsinə eşitmirsən ki, deyib, bəh-bəh, əzizim, mənim bəndəm. Mən səni çox istədim bu əmələ görə. Və axırıncı pis xislət də budur ki, dinin ayağına yazır öz şəxsi qəzəbini. Bu ən namərhərəkət Allah bizi bu namərdlikdən qorusun. Ən namərd hərəkət budur. Atadır oğluna deyir ki, namaz məsələn deyir, mən dava elir, görmüşəm belə. Mən deyirəm namaz qılqılmır. Əslində mən deyirəm də davası namaz qıl o ikinci məsələdir. Dava mən deyirəm mənim davasıdır. Birinin biri ilə yenə də deyirəm davası var birinin birindən ürəyində kim var? Vay o gündən o adam dinə zid bir dənə hərəkət elədi. Bu o davası var ax içində yadında saxlayır. Onu tökmək üçün divana bax Allaha qarşı gedir.